Bu gün Xəzər TV-də yayımlanan Anamın yeməyindən yoxdur verilişində maraqlı anlar yaşanıb. Verilişin bu dəfəki iştirakçıları Vaynerlər, Rəsul Abbasov, Mənsur Şərif və xanım olub. 18 dəqiqədə balqabaq kutabı hazırlanmalı olan Rəsul və xanımın başına iş gəlib. Xanım efirdə yerə tökülən yağda sürüşərək yıxılıb. Nəticədə gənc qızın paltarı yara batıb. Foto görüntüləri sizə təqdim edirik.